Qaxda avtomobil uğurluğu baş verib. Şəhər sakini Məhəmməd Kərimov avtomobilinin yoxa çıxdığı barədə polisə məlumat verib. İşdən gəldim evə, maşını evin qabağına qoyub girmişdim evə. 5 dəqiqə mən çıxıb gördüm, yoxdur maşın yerində. Sonra da polisə müraciət etdik, maşın yoxdur. Dərhal əməliyyat qrupu yaradılıb. Avtomobilin Zaqatala istiqamətində hərəkət etdiyi müəyyən olunub. Ardından Yevlax-Zaqatala Gürcüstan magistral yolunun Zaqatala rayonu ərazisində yol nəqliyyat hadisəsinin baş verməsi xəbəri gəlib. Məlum olub ki, qəzaya düşən həmin uğurlanan avtomobil olub. Onu qaçıransa Kərimovun qonşusu Eldar Poladov olub. O, Balakən istiqamətində hərəkətdə olarkən Şükran Məmmədovun idarə etdiyi avtomobili vurub. İdarə etmənin itirilməsi nəticəsində avtomobil yolun sol kənarına çıxaraq Ramazan Qurbanovun həyətyanı sahəsinin daş hasarını uçurub. Polis onu saxlayıb və Qax rayon polis şöbəsinə təhvil verib. Çənəsindən xəsarət alan Eldar hazırda Qax rayon mərkəzi xəstəxanasında müalicə alır. Qeyd edək ki, Eldar əvvəllərdə məhkumluq həyatı yaşayıb. Hadisəni törədən zaman onun sərxoş olduğu bildirilir. Faktla bağlı Qax rayon polis şöbəsində araşdırma aparılır. Gülşən Aslanova, Vüsalə Cəçiva, Bəşir Rəhimov, Mübariz Məmmədov, Zaqatala, Qax.